Gəncə İlkin Studiyasının rəhbəri Arzu Xalidoğluna bir çox şairlər şeir həsr edib. Onlardan biri tanınmış şair Təcins Rəhim Qurbaninin Ay Arzu şeiridir ki, mən bugün onu sizlərə təqdim edəcəm. Türkiyənin azadlığı günündə. Bu dünyaya göz açıbsan ay arzu, lehlərinlə xalqımızın önündə sanki yeni iz açıbsan ay arzu. Bu dünyada görüm səni 100 yaşa, yazdırdığın tək yolunsun yaddaşa, ürəyini yaxın dosta, sirdaşa, əzəlindən düz açıbsan ay arzu. Arzu qardaş, arzuların çin olsun. Rəhim deyir şaxələnsin, min olsun. Hər il görüm belə xoşbəxt gün olsun. Nəğməkardan söz açıbsan, ay arzu. Türkiyənin azadlığı günündə bu dünyaya göz açıbsan, ay arzu. Bu dünyaya göz açıbsan, ay arzu.